Salam, mənim adım Aynurdur və mən dərs evində müəllim kimi fəaliyyət göstərirəm. Artıq 5 ildir ki, şagirdləri ali məktəblərə hazırlayıram. Və bu müddət ərzində yüzlərlə şagird öz arzuladığı fakültələrə qəbul olublar. Bu mənim üçün böyük şərəfdir. Bu gün sizi dərs evinin elmlər filialı ilə tanış edəcəm. Bu bizim ən böyük filialımızdır. Bu filial 3 mərtəbədən və 20-dən çox geniş sinif otağından ibarətdir. Mərkəzimizə daxil olmaq üçün giriş kartı tələb olunur. Bundan əlavə, girişdə, bütün dəhlizlərdə və sinif otaqlarında video müşahidə aparılır. Buna görə də valideynlər öz övladlarının təhlükəsizliyindən tam əmin ola bilərlər. Birinci mərtəbədə bufet yerləşir. Şagirdlər dərslərdən əvvəl və fasilələrdə vaxt keçirmək üçün bura toplaşırlar. Burada məktəbdən sonra yemək yeyə, kitab oxuya və dostları ilə ünsiyyət qura bilərlər. İkinci və üçüncü mərtəbələrdə dərs otaqları yerləşir. Hər bir otaq məşhur şəxsiyyətlərdən birinin adı ilə adlandırılıb və ona uyğun şəkildə dizayn edilib. Bu isə təhsilə marağı daha da artırır. Dərs evində şagirdlər bütün fənlər üzrə hazırlıq keçə bilərlər. Hər qrup üçün uyğun dərs cədvəli təklif edirik. DİM proqramına uyğun tərtib edilmiş öz dərs vəsaitlərimiz mövcuddur. Bundan əlavə, il ərzində hər ay bütün növ sınaq imtahanları keçirilir. Mərkəzimizdə ali məktəbə qəbul olmaq üçün lazım olan hər şey detallı şəkildə düşünülüb. Əgər siz də müasir tədris mərkəzində təhsil almaq istəyirsinizsə, sizi dərs evində gözləyirik.